Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Noyabrın 8-də Azərbaycanın zəfər gününü qeyd etdiyi bir vaxtda Ermənistanın müdafiə naziri Arşak Karapetyan Qondarma Dağlı Qarabağ Respublikasının müdafiə nazirinin dəvəti ilə Laçın dəhlizindən keçərək Rusiya sülhməramlı qüvvələri nəzarətində olan Azərbaycan ərazisinə daxil olub. Azərbaycan müdafiə naziri Arşak Karapetyanın Azərbaycanın ərazilərinə qanunsuz səfəri barədə sərt bəyanatla çıxış edib. Bəyanatda deyilir: Ermənistan kütləvi informasiya vasitələrində Ermənistanın müdafiə naziri Arşak Karapetyanın Rusiya sülhməramlarının vəkili olaraq yerləşdirildiyi Azərbaycan ərazilərinə qanunsuz səfər etməsi barədə məlumat verilib. Ermənistan müdafiə nazirinin icazəsiz olaraq Azərbaycan ərazilərinə daxil olması, qanunsuz erməni birləşmələri ilə görüşlər keçirməsi və onların döyüş hazırlığı barədə fikirlər səsləndirilməsi hərbi siyasi təxribatdır. Ermənistanın müdafiə nazirinin bu təhrikçi səfəri qəsdən Azərbaycan Respublikası, Rusiya Federasiyası prezidentləri və Ermənistan baş nazirinin 10 noyabr 2020-ci ildə imzaladıqları üç tərəfli bəyanatın il dönümü ərəfəsində həyata keçirilib. Bununla Ermənistan siyasi hərbi rəhbərliyi üç tərəfli bəyanatın müddialarını kobuz şəkildə pozaraq qəsdən regionda vəziyyətin gərginləşməsi və Rusiya sülhməramlarının fəaliyyətinə kölgə salınması məqsədi güdür. Ermənistan müdafiə nazirinin bu səfəri Ermənistanın Azərbaycan Respublikası ərazisində qanunsuz erməni hərbi birləşmələrini, aqressiv separatizmi və terror təxribat əməllərini birbaşa dəstəkləməkdə davam etdiyini növbəti dəfə nümayiş etdirir. Eyni zamanda Ermənistan silahlı qüvvələrinin ünsürlərinin Rusiya sülhməramlarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazilərində mövcudluğu qalmaqda davam edir. Ermənistan müdafiə nazirinə keçilməz Ohanyan xətti, yeni müharibələr, yeni ərazilər kimi utopik ideyalarla çıxış etmiş sabiq həmkarlarının və digər erməni generalların aqibətini xatırlatmaq istərdik deyə Azərbaycan Müdafiə Nazirliyinin bəyanatında bildirilib. Dünən Şuşada Prezidentin iştirakı ilə Zəfər Bayramı qeyd edildiyi bir vaxtda Ermənilər Şuşa yaxınlığında təxribata cəhd ediblər. Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva həmin baş vermiş insidentlə bağlı fikirlərini bölüşərək deyib ki, bu Ermənistan tərəfinin növbəti təxribatının nəticəsidir. Ermənistan tərəfinin verdiyi açıqlamalarda qeyd olunub ki, bu şəxslər güya noyabrın 8-ci tarixində Xankəndi Şuşa yolu yaxınlığında su xəttinin təmiri məqsədi ilə fəaliyyət göstəriblər. Leyla Abdullayeva bildirib ki, bu ərazilərdə hər hansı fəaliyyət həyata keçirilmədən öncə Rusiya sülhməramlarına məlumat verilir və fəaliyyət sülhməramların müşayiəti ilə keçirilir. Bu dəfə isə Rusiya sülhməramlarına hər hansı məlumat verilməyib və fəaliyyət prosesində onların iştirakı olmayıb. Nazirlik rəsmisi həmçinin bildirib ki, sözü gedən tarixdə Azərbaycan Respublikası Prezidenti və dövlət rəsmilərinin iştirakı ilə Şuşada tədbir həyata keçirilirdi və məlumdur ki, belə hallarda ərazidə gücləndirilmiş təhlükəsizlik tədbirləri görülür. Bunu bilərəkdən əraziyə yaxın məntəqələrdə hər hansı su xəttinin təmirinin həyata keçirilməsi hər hansı məntiqə sığmır. Leyla Abdullayeva bildirib ki, bütün bunlar Ermənistan tərəfinin bilərəkdən vəziyyəti gərginləşdirmək məqsədi güdür. Bu adımların 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatın birinci il dönümü ərəfəsində atılması isə Rusiya sülhməramların fəaliyyətinə kölgə salmaq məqsədi daşıyır deyə nazirlik sözçüsü bildirib. O həmçinin əlavə edib ki, Ermənistan Xarici İşlər Nazirliyi Azərbaycan əraziləri ilə bağlı hər hansı açıqlama verməyə heç bir siyasi, hüquqi və mənəvi əsası yoxdur. Azərbaycanın zəfər gününü qeyd etdiyi bir vaxtda ermənilər təxribatları əl atmaqda davam edir.
bu dəfəki təxribat Rusiyanın paytaxtı Moskva şəhərində, daha dəqiq desək, Rumyantsev ticarət mərkəzində baş verib. Belə ki, ticarət mərkəzinin döşəmələri və pləkənləri Azərbaycan bayrağına həkk olunub. Moskvada yaşayan Azərbaycanlı diaspor nümayəndələrinin verdiyi məlumata görə, bu ticarət mərkəzinin sahiblərinin biri olan Sirunyan Aşotun təşəbbüsüdür. Soydaşlarımız deyiblər ki, bununla bağlı artıq Rusiyanın müvafiq strukturlarına müraciət ediblər və tələb ediblər ki, bu rəzalətə son qoyulsun. Həmin görüntüləri sizə təqdim edirik. Sabah Rusiya sülh məramlı qüvvələrinin birinci komandanı olmuş Rüstəm Muradovun Qarabağa səfər edəcəyi gözlənilir. Ermənistanın Rapart qəzetinin yaydığı xəbərə görə səfərin əsas məqsədi Rusiya sülh məramlarının Qarabağda yerləşdirilməsinin birinci il dönümü ilə bağlı keçiriləcək iri tədbirlərdir. Nəşrin verdiyi məlumata görə bununla bağlı Rusiya Müdafiə Nazirliyi 200-ə yaxın medal təhsidi və onları Cənub Hərbi Dairəsinin komandan müavini Rüstəm Muradov gətirəcək. Medallar xidmətdə fərqli hərbi qulluqçulara təqdim ediləcək. Muradovun əvvəlcə Yerevana, oradan isə Qarabağa gedəcəyi gözlənilir. Rusiya Xarici İşlər Nazirliyi Rusiya sülh məramlarının bir illik fəaliyyəti ilə bağlı hesabat verib. Hesabatda göstərilir ki, Rusiya sülh məramlarının iştirakı ilə 2020-ci ilin dekabrın 2-sində ümumilikdə 122 hərbi əsir və saxlanılan şəxs geri qaytarılıb. Onlardan 105-i Ermənistana, 17-si Azərbaycana qaytarılıb. Bununla yanaşı 3 paket minalanmış ərazi xəritəsi də Azərbaycana təhvil verilib. Regiona mütəmadi olaraq humanitar yardımlar çatdırılıb və ərazilər minalardan təmizlənib. Hesabatda göstərilir ki, 2020-ci il noyabr ayından 1937 bina yoxlanılıb, 2311,5 hektar ərazi və 683 kilometr yol minalardan təmizlənib, 26.000-dən çox partlayıcı obyekt isə aşkar edilərək yox edilib. Gürcüstan 2022-ci ildə Qaradənizdə neft axtarmağa başlayacaq. Ümumi dəyəri 30 milyon olan geoloji tədqiqatları Avstriya şirkəti həyata keçirəcək. Bununla bağlı Gürcüstan bu ilin aprelində Avstriyanın Omov Petrom şirkəti ilə müqavilə bağlayıb. Müqavilə əsasən bu şirkət Gürcüstanda 7 illik fəaliyyət planı hazırlayıb. Və sonda noyabrın 10-una gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə noyabrın 10-unda Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulu olacaq, ara bir tutulacaq. Əsasən yağmursuz keçəcək. Gecəyə doğru bəzi yerlərdə yağış yağacaq, ara bir güclənən cənub qərb küləyi gündüz güclü şimal qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 9-12, gündüz 14-17 dərəcə isti, Bakıda gecə 9-11, gündüz 15-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi 767 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 60-70% olacaq. Tibbi metroloji proqnoza gəlincə isə noyabrın 10-u gündüzdən 12-sinədək Bakıda və Abşeron yarımadasında güclü xəzri küləyinin əsəcəyi və temperaturun ötən günlərlə müqayisədə xeyli aşağı enəcəyi gözlənilir ki, bu da əksər əhali üçün əlverişsiz olacaq. Azərbaycanın rayonlarında da əsasən yağmursuz hava şəraiti gözlənilir. Lakin axşama doğru ara bir yağış yağacağı ehtimalı var. Dağlıq ərazilərdə qar yağacaq. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 5-9, gündüz 17-22 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə, gündüz isə 5-10 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.